Aktyor Cavidan Novruz, atası, xalq artisti Ramiz Novruzun vəfatından sonra bildirdiyi, çox yuman ki, nə efirlərdə olacağam, nə səhnədə fikirlərinin yanlış anlaşılmasına aydınlıq gətirib. Olay yazır ki, bununla bağlı sənətçi Facebook-da yazı paylaşıb. Mən demişəm ki, atamın 40 mərasiminə qədər efirlərdir, səhnədir, musiqidir. Bu işləri dayandırıram. Səhnəyə çıxmayacam. Bu formada demişəm. Başlıq yazırlar ki, Cavidən Novruz deyil, daha səhnəyə çıxmayacam. Niyə bu şəkildə hər şeyi iyrəncələşdirirsiniz? Ata nəvazişi görməyən, ata sevgisi olmayanlar da həyatda travma ilə yaşayanlar da başlayır ünvanımıza nə sədəyir? Bunu bu günlərdə niyə edirsiniz ki? Çox xahiş edirəm mənimlə işiniz olmasın. İmkan verin çəkilim bir kənara, dərdimi çəkim, özümü toparlayım. Çox xahiş edirəm. Utanın. Mən çəkdiyimin 1%-ni sadəcə çəkin. Sizə sözüm bitdi. Bu qədər deyə Cavidan qeyd etdi.